Avropa İttifaqı İrana və Rusiyaya qarşı sanksiyaları sərtləşdirməyə hazırlaşır. Birliyə üzv ölkələrin xarici işlər nazirlərinin hazırda Brüsseldə keçirilən toplantısında Rusiyaya qarşı 9-cu sanksiya paketi müzakirə olunur. Yeni embargo siyahısına bu ölkədəki 200-ədəki şəxs və şirkətin adının daxil edilməsi nəzərdə tutulur. İnsan haqlarının pozulması hallarına görə İran rəsmləri və qurumlarına da yeni sanksiyalar tətbiq olunacaq. İttifaqın xarici siyasət və təhlükəsizlik üzrə Ali nümayəndəsi Josep Borrell İranlı qadınlar və dinc etirazçılara dəstək olaraq Tehran administrasiyasına qarşı ağır sanksiya layihəsini təsdiqləyəcəklərini bəyənib. Bugünkü toplantı gündəliyində Ukraynaya daha 2 milyard avroluq yardım ayrılması məsələsi də var.